Zafira'da. Basketbolun da açık burada. Handbolun da açık burada. Motor yığanda o şitvatiyle əziflər. Hasını ki, kalemvalın da açık sayır. Burada 24-cü tişəridir. Burada da artıq 51, 52, 53, 54 bunlar əyridir. Ona göre maşın düzgün işləmir, maşın tez-tez periboya salır. Aslan, deməli bu maşın motorunu yığıblar. Yəqin ki, o dişlərini əyiflər. Kalemvalın o sayılan dişləri var. Səndə də əyilmişdi. Onu kimi. Bunu düzəltmək lazımdır. Yəqin. Buna bax, gör neçə dənə pamexi var arada. Bununla məşğul olmaq lazımdır. Düzgün saymır, maşını da periboya salır sənki kimi.